Xoş gördük dəyərli izləyicilərim. Bugün mən sizə uzun müddətdir belə deyim, xəstələrimiz üzərindən görüb amma bəhs etmədiyim xronik böyrək yetməzliyindən bəhs etmək istəyirəm. Xronik böyrək yetməzliyi əslində daxili xəstəliklərin ən önəm verdiyi tərəflərindən biridir. Çünki bizim istifadə etdiyimiz dərmanların əksəriyyəti böyrəklər tərəfindən xaric olunur, ekskresiya olunur. Ona görə də mütləq dərmanların yazılmamasından qabaq xəstə müayinəyə gələrkən istənilən halda biz mütləq, yəni mən öz adım danışa bilərəm, kreatini mütləq yoxlatdırıram. Burada kreatinin sidik cövhəri və ümumi sidik analizinin ən azı, yəni dəyərləndirmələrdə olması çox önəmlidir. Çünki xəstələr müxtəlif səbəblərdən, deyək ki, ağrı kəsici uzun müddət istifadə edirsə, müxtəlif revmatik ilaçların istifadəsi olursa və yaxud da antibiotiklərin istifadəsi olsun müxtəlif infeksion xəstəlikləri nedenilə, yəni bunların hamısı böyrəklərdən xaric olunduğu üçün bu gün biz böyrəklərdə əmələ gələn bu problemlərin hansı mərhələlərə bölünməsindən danışacağıq. Xronik böyrək yetməzliyi kimlərə deyirik biz? Yəni uzun müddətdir, yavaş-yavaş əmələ gələn böyrəklərdə filtrasiya sürətinin azalması. Buna GFR, glomerular filtrasyon rate deyilir ədəbiyyatlarda və bu GFR-yə görə biz 5 mərhələyə bölürük xronik böyrək yetməzliyini. Birinci mərhələdə hansı ki normalda olmalıdır bu dəyər 120 milli böl dəqiqə. Yəni bizim dəqiqədə 120 mililitrə qədər qanımız, yəni filtrasiya olunur böyrək aparatımızdan. Əgər bu filtrasiya sürəti azalırsa, hansı ki bunun dəyərləndirilməsində müxtəlif üsullar var. Məsələn, xəstələrin kreatinini, kilosu, sistatin C dəyərləri, xəstənin dediyim kimi yaşı, amma biz bunun hal-hazırda mərhələlərini sizə başa salacağıq. Birinci mərhələ, hansı ki hələ ilkin başlanğıc mərhələdir, 90-120 milli dəqiqə arası qəbul olunur. İkinci mərhələ 60-90 milli dəqiqə arası qəbul olunur. Üçüncü mərhələ bölünür 3A və 3B mərhələsinə. 3A mərhələsində 60-45, 3B mərhələsində isə 45-30 milli dəqiqə olaraq hesablanılır. Dördüncü dərəcə böyrək yetməzliyi, hansı ki artıq bunlar daha ağır gedişatlıdır, hansı ki dializdir, peritoneal dializdir, hemodializdir, ultrafiltrasyondur, bu kimi ehtiyaclar olur xəstələrin artıq. Ehtiyacları olur. Burada deməli dəyərlərimiz 30-15 milli dəqiqə arası olur və axırıncı dərəcəli, 5-ci dərəcəli böyrək yetməzliyi isə artıq 15 milli böl dəqiqənin altında olur. Artıq bu renal replasman tədavisi üçün mütləq göstəriş olan bir durumdur. Bəs xronik böyrək yetməzliyini biz GFR-sini hesabladıq. Cockcroft üsul var, müxtəlif üsullar var. Bəs burada biz nə edəcəyik? Sadəcə bunu mu hesabladıq? Sadəcə bununla mı qalacağıq? Xeyr. Məsələn, niyə görə mən bugün bu mövzunu açdım? Çünki bizim revmatik xəstələrimiz var ki, onlara xronik böyrək yetməzliyi olur müxtəlif səbəblərdən. Bəs bunları necə idarə edirik? Əlbəttə ki, biz bunları xronik böyrək yetməzliyinin mərhələlərinə görə idarə edirik. Belə ki, əgər məsələn deyək ki, xəstəyə biz çox sevdiyimiz hidroksixlorokin dərmanını məsələn yazırıqsa, hansı ki müxtəlif revmatik xəstələrdə istifadə olunur, bunun dozası artıq 3-cü mərhələ böyrək yetməzliklərində dozu %50 azaldılmalıdır. Və yaxud da metotrexat preparatı istifadə ediriksə, GFR-yə görə hesablanılır, yəni mütləq glomerular filtrasyonu. Məsələn, bu artıq 45-in altında qətiyyən istifadə olunmur. Bioloji ilaçlar genəldə doz azaldılması yapılmır və istifadə olunur. Sulfasalazin preparatının dozu %50 azaldılır. Yəni bunlar çox önəmlidir ki, bunların kombinasiyasını bilmək həm doktor, həm də həkim üçün başarılı, uğurlu nəticələrə gətirib çıxardacaq. Bəs xəstələrimizdə biz xronik böyrək yetməzliyini buna mı görə dəyərləndiririk? Xeyr. Burada xəstənin yorğunluq, halsızlıq, ayaqlarda, göz altlarında, böyrəklərin yan tərəflərində, onurğanın yan tərəflərində olan ödemlər, təngi nəfəslik, xəstələrdə plevrit, perikardit, ondan sonra xəstələrdə hətta hiperurikemiya bağlı qastrit, qanamalar, oynaqçı qanamalar, o qədər geniş bir fəsadları vardır ki, fosforun yüksək olması, kaliumun yüksək olması, xəstələrdə qələvi mühitin artıq zəifləməsi, turş mühitin artması bədəndə, burada müxtəlif duzların əmələ gəlməsinə şərait yaradılması, çox geniş spektrə yəni malik olan bir xəstəlik olduğu üçün mütləq vaxtında doktor kontrolu altında olması məsləhət. Ona görə biz xəstələrimizə deyirik ki, əgər bir xəstəmizin böyrək yetməzliyi də varsa, onun daha hızlı, daha tez-tez kontrollarımıza gəlməsini məsləhət görürük ki, kontrola alındıqdan sonra xəstələrin artıq biz də daha rahatlıqla bu sürəci uzatmış oluruq. Mütləq şikayətiniz olduqda istər böyrək, istər revmatik xəstəliklər mütləq doğru mütəxəssisə müraciət etməyi unutmayın.